Ballı ve Vızvız. Ballı adında arı ilə Vızvız adında milçək dostluq edirdilər. Onlar hər gün çəmənlikdə görüşür, hərə öz işi ilə məşğul olurdu. Ballı çiçəklərdən şirə çəkir, Vızvız isə hara gəldi, qonur, nə gəldi yeyirdi. Bir yay axşamı Vızvız öz dostunu milçəklər ölkəsinə dəvət etdi. Burada ağız deyəni qulaq eşitmirdi. Milçəklər yemək görən kimi bir-birinə imkan vermədən irəli cumurdular. Elə milçək var idi ki, yeməkdən şişib 90 qurdu boyda olmuşdu. Eləsi də var idi ki, acından qanatlarını belə tərpədə bilmirdi. Hamısının da qaşqabağı yerlə gedirdi. Bu necə yaşayışdır, deyə Ballı dilləndi. Bu qarma qarışıqlıqda yaşamaq olar. Sizin ölkənizdə nə ədalət var, nə qayda qanun. İndi gəl gedək bizim evə. Ballı Vızvızı öz ailəsinə qonaq apardı. Burada ana arı pətəyin ortasında əyləşib, hamıya göz qoyurdu. Onun sözü arılar üçün qanun idi. Ana arı hamıya ədalətlə davranırdı. Pətəyin qarşısında qarolçu arılar dayanmışdı. Onlar çəmənlikdən qayıdanları bir-bir yoxlayıb pətəyə buraxırdılar. Şirə gətirməyənləri geri qaytarırdılar. İşçi arılar mumdan pətək örmüşdülər. Onlar həvəslə işləyirdilər, heç kəs bir-birinin yeməyinə şərik çıxmırdı. Bütün arılar çox şən və firavan görünürdülər. Bu qədər işin qabağında siz necə xoşbəxtsiniz, deyə Vızvız dilləndi. Ədalət, nizam, intizam olan yerdə hamı xoşbəxt olur və işləməkdən həzz alır. Vızvız arıların xoşbəxtliyinin səbəbini başa düşdü. Onu da başa düşdü ki, milçəklər heç vaxt xoşbəxt ola bilməyəcəklər. Müəllif Zahid Xəlil.